Salam. Salam. Salam, herkesi salamlayıram. Salam. Salam. Hoş gelmişsiniz. Teşekkür ederim. Çok sağ olun. Çok sağ olun. Çok sağ olun, hoş geldik. Özünüzü təqdim edin bizə. Həsanova Arzu. Məmmədova Südabə. Həmid Cəmaloğlu Abbasov. Qənbərova İradə. Məktəbi neçənci ildə bitirmişsiniz? Mirzə Ələkbər Sabir adına 5 nümrəli orta məktəb. 1987-ci ildə bitirmişəm. 2019. 1970-ci ildə bitirmişəm. Deməli, keçən. Çox yeni, çox təzə. Bəs məktəbdə oxuyanda kim olmaq arzulayırdınız böyüyərkən? Biz məktəb səhnəsində şeir oxumaq, yəni hansısa bir kiçicik bir hekayəni səhnələşdirmək və mənə orada rollar verirdilər. İndiki kimi yadımdadır, Qırmızı Papaq nağılını səhnələşdirmişdik və mən orada Qırmızı Papağın anası rolunda oynayırdım. Və 4-cü sinifdə artıq mən hiss elədim ki, mən səhnə insanıyam da. Yəni, mənə elə gəldi ki, məndən yaxşı aktrisi olar və bu da ondan irəli gəlirdi ki, Fars dilində bir şeir deyirdim, cücə şeiri. İnanın, o şeiri dəfələrlə... Peki, o şeiri bu dəfə bizim üçün də səsləndirəsiz, yadınızda dursun. Fars dilində idi o şeir. Cücə ra gereftəm, ura busi de qoftəm, cücə, cücə, təlayi, nokat sorxı hənayi. Mən cücəyə dedim, tərcüməsi belə idi ki, və onu əlimə götürdüm və dedim, gözəl cücə, ayaqları xınalı cücə, sarı cücə, bax, belə bir cücəni əzizləyən bir şeir idi. Sizə qəribə gəlməsin, mən həmişə müəllim olmağa arzulamışam. Daha düzü ibtidai sinifdə oxuyandə, yəni deyirdim ki, müəllim olacağım, amma böyüdükcə fikirlərim dəyişdi. Bəs hal-hazırda hansı peşəni icra edirsiniz? Hal-hazırda texnik üzrə fəlsəfə doktoruyam. Kimə biologiya müəlliməni? Mən Gəncə Dövlət Universitetinin Filologiya Fakültəsinin Azərbaycan və Dünya Ədəbiyyatı Kafedrasının baş müəllimiyəm və filologiya üzrə fəlsəfə doktoruyam. Hal-hazırda sosial oxuyuram. Bəs nəyə görə arzularınızın ardınca getməlisiniz? Nəyə görə? Çünki yəni, böyüdükcə yəni, gördüyümdə çox çətin bir prosesdir, yəni, çox çətin bir işdir. Yəni, bacarmadığıma görə, yəni, bildiyim ki, bacaramayacağım. Ona görə peşəmi dəyişdim. Valideynlərimin istəyinə uydum. Razısınız bugünkü seçiminizdən? Bəli. Niyə mən ümumi texniki fənlər və fizika ixtisasını seçdim? Və mən məhz o mənim valideynlərimin məsləhətə əsasında ki, atam dedi ki, bax, bu yeni bir ixtisasdır və gələcəkdə burada iş tapmaq da asan olacaq. O gündən bugünə bəs həyatınızda hansı dəyişikliklər olub? Həyat daim irəli gedir. Dəyişiklik hər gün olur, bəlkə də hər saat olur. Lakin bu dəyişikliklərin yadda qalanda var, yadda qalmayanda var. Elmi müdafiəni eləyib, filologiya üzrə fəlsəfə doktoru alan görə. Onda uçmağa qanadım yox idi. Hansısa bir kömək eləmək, bu mənim içimdə o qədər belə işıq saçan bir arzu idi ki, və mən maraqlanmağa başladım ki, bu qeyri-hökumət təşkilatı, yəni kimlərsə bu qeyri-hökumət təşkilatını yaradıblar bu cür və bundan mən niyə məşğul olmayım? Və 2008-ci ildə, siz Kübra xanımı da yəqin tanıyırsınız, biz düşündük ki, bir təmas regional inkişaf ictimai birliyini yaradaq. Yəni, təşkilatın fəaliyyəti haqqında da bilənlər bilir, hal-hazırda təşkilatımızın nəzdində bir sığınacaq fəaliyyət göstərir. Mən siz istəyirəm ki, sizə verəcəyim suallarla o illərə, yəni şagird olduğunuz illərə sizi təbii ki, bir neçə dəqiqəlik qaytara bilim. Yenidən şagird olmağa hazırsınız? Yəqin ki, hazırım. O zaman yəqin gəlsin hazırım. Suallar. Gəlsin, niyə gəlməsin ki? Birinci sual belədir ki, insan bədənində ömür boyu inkişaf edən orqan hansıdır? İnsan bədənində demək olar bütün orqanlar inkişaf edir. O diri mövqeydən deyirlər, deyir, insan gündə bir buğda dənəsi boyda böyüyür. Düzdür, bunu biz hiss eləmirik. Ancaq bu olur. Bütün orqanlar böyüyür. Ömür boyu inkişaf edən orqan burun. İnsan bədənində ömür boyu inkişaf edən orqan burnumuz. İnsan bədənində ömür boyu inkişaf, yəni dırnaqlar, saç və eşitdiyim qədər də, bildiyim qədər burun da. Amma mən düzdür, oxumuşam haradasa ki, burun da inkişaf eləyir, amma onu qəbul eləyə bilmirəm mən burunu. Əslə cavab düzdür, burun
insanın belə deyək, ömrü boyunca inkişaf edən orqanıdır. Oxumuşam amma niyə qəbul edə bilmirsiniz? Mən onu qəbul edə bilmirəm. Nə bilim, nəsə qulaqların böyüdüyünü qəbul edirəm, amma burnun yox. Yəni oxumuşam, bu barədə oxumuşam. Amma bu mənim biraz anlamadığım bir ola bilər. Amma birinci sualı doğru cavablandırdınız. Yox, bilsiniz çünki cavabı bilirəm deyə elə dedim, yəni təxmini. Amma indi keçid eləyək ikinci suala, tarix fənnindən bağlı olan bir sualımızdır. Buyurun. Az öncə dediniz ki, fizikanı çox yaxşı oxumuşam, bəs tarixlə aranız necə idi? O zaman tarix bilirsiniz nətənə, həmişə tarixi sevmişəm. Amma sonralar bu tarixlər yaman dəyişdi. Yəni biz öyrəndiyimiz tarixlə hazırdakı tarix tamamilə fərqli-fərqlidir. Hətta mənim oğlum tarix olimpiadasından qızıl medal aldı məktəb illərində. Hərdən biz bir polemika olurdu ana-bala arasında ki, o tarix mama filan vaxtı belə olub, belə olub. Və mən deyirdim ki, bu mənim məktəbdə öyrəndiklərimlə uzlaşmır və o mənə tarixdən suallar verəndə belə baxırdım və sizdən də xahiş edirəm mənə tarixdən suallar verməyin. Çünki bizim öyrəndiyimizlə indiki tarix arasında olan fərq bir növ fərqlidir və ola bilər ki, cavabları düzgün verməyə bilərəm də. Yəni, şuur altında sualı oturan... verim, görək necə cavablandıracaqsınız. Qədim insanlar nə vaxtda müasir insana çevriliblər? O bizim eramızdan əvvəl, milyon il əvvəl olan bir... prosesdir, milyonlar... İstəyirsiniz, mən kömək edim. Buyurun. Təqribən 40 min il əvvəl. Bəli. 40 min il əvvəl. Qədim insanlar müasir insana çevriliblər. Tunç dövründən sonra səhv etməlisən. İnsanın təkamülü min illəri əhatə edən bir prosesdir. Və müasir insan əmələ gəlir 40 min il bundan əvvəl. Onun da adı olur Homo sapiens. Bəli. Ondan əvvəlsə insana bənzər bir məxluq olub, Neandertal, yəni yeni məxluq. Müasir insanın əcdadı Homo sapiens hesab olur. 40 min il bundan əvvəl. 40 min il bundan əvvəl. Salın cavabını verə bilmədim. Mən siz istəyirəm ki, bu dəfə ədəbiyyat fənninə biraz yönlənək. Buyurun. Bu sual məncə ürəyinizci olacaq, çünki elə öz fənninizdir. Görək də. Sual belədir ki, döyüş meydanında can versə insan, xoşdur namərtliklə qoyub qaçmaqdan sözlərinin müəllifi kimdir? Sizin dediyiniz bu parça görkəmli orta əsrlər şərq şairi, Şədi Sədi Şirazidəndir. Sədi Şirazi, səhv eləmirəm ki, bu Sədi Şirazinin sözləri olmalıdır. Bilmədim. Sədi Şirazi. Qırıldığı zaman işlənən şey nədir? Qırıldığı zaman işlənən bir şey ürək. Yox, xüsusilə səhər yeməyində bax bu ərzaqdan istifadə olunur. Yumurta. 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 Qırılır, yumurta. Qırıldığı zaman işlənən şey, bu da qəlbədir. Yumurta. Çox düşündürücü bir sualdır. Hətta belə bir deyim də var bizdə, kənddən gələn yoxsa şəhərdən alınan? Yax. Yox. Yox. Yumurtadan söhbət edirəm. Bəli, yumurta. Əgər hazırsınızsa, 5-ci suala keçid edeyim. Ümumiyyətcə, bura qədər sualların təəssüratı necədir? Maraqlı. Maraqlı. Hər tərəfli. Nə gözəl. Sualımız belədir ki, 5-ci sualımız. Neçənci ilə qədər pomidorun zəhərli olduğu zənn edilirdi? 1830. Cavabımız 1830-dur. Səhv eləmirəmsə, bu 18-ci əsrin sonu 19-cu əsrin əvvəlləri. Səhv eləmirəmsə, artıq 19-cu əsrin əvvəllərindən qəbul olunub. Ya ortalarından pomidor yeyilməyə başlanıb. O da səhv eləmirəmsə, pomidordan kimisə zəhərləmək üçün istifadə ediblər. Və baxıblar ki, ölməyib, sonra həmin aşbaz qorxusundan həmin yeməyi yeyib və baxıb ki, bu çox dadlı-dadır və ondan sonra başlayıb pomidordan istifadə etməyə. Belə bir hekayəsi olub pomidorun. Pomidorun 1830-cu ilə qədər zəhərli olduğu cümal olunurdu. Neçənci ilə qədər? Çox belə qəribə sual oldu.
1830-cu ildə daha çox insanlar zəhərli olduğunu düşünürdülər, ancaq ondan sonra yəni yeməyə başladılar. Hətta yumurtanın da yanında yaxşı gedir apandı. Bəli. Çox ləzzətli olur. Bütün iqlimlərin yaşandığı yeganə ölkə haradır? Yeni Zelandiya Cənub yarımkürəsində yerləşir, Antarktidaya yaxın bir ölkədir. Fikirləşdim ki, Arktika və Antarktida buzlaqlarla örtülü bir ərazidir. Və dünyanın Alyaska deyilən bir yeri var. Bəli. Amerikada. Orada buzlaqlar var, ancaq Alyaska tam örtülü deyil. Bilirsinizmə? Bəli. Ancaq Yeni Zelandiyada buzlaqlar olduğu mənim ağlıma gəlmir. 12 iqlimin, 11 iqlimin hamısının yaşandığı bir ölkə. Bəlkə mən köməkli edim. Edim. Yeni Zelandiya. Hə. Nova Zelandiyada, hə. Bəli. Yeni Zelandiya. Növbəti sual isə məncə xanımların ən sevmədiyi mövzudan olacaq soğanla bağlı olan bir sualdır. Niyə soğan doğrayarkən gözlərimiz yaşarır? O soğanda olan fermentlər gözlərə təsir edir və gözləri yaşardır. Soğan tərkibində olan fermentlərə görə göz yaşardıcı ferment var tərkibində. Aha. Göz suyu vəzlərindən yaş axmağa başlayır, gözümüzü mühafizə edir. Çünki soğan doğrayarkən o kimyəvi turşu ifraz eləyir. Həmin turşu da bizim gözlərimizi sulandırır. İçində yəni acı olduğuna görə yəni göz yaşardıcı olur. Sual belədir ki, hansı heyvanın 3 qaşı var? Hansı heyvanın 3 qaşı var? 3 qaşlı bir heyvan. Aha. 2 göz var ən azından. 2 gözü 3 qaşı var. Sizcə hansı heyvandır o? Dəvənin 3 qaşı. Heç rastlaşmadım onu görə bilmirəm. Hansı heyvanın 3 qaşı var? Çox maraqlı sualdır. Valla, mən fikir verməmişdim. Bu sualın cavabı tapdımsa bu dəvələrdirsə, amma heç dəvənin 3 qaşı olduğuna fikir verməmişdim. Sadəcə bu Ərəbistan dediniz deyə. Bəli, bu məntiq əsasında tapdım bu sualın cavabını. Əslən, mən də fikir verməmişdim. Mən internetdə şəkilləri axtardım, tapdım, gördüm ki, həqiqətən də elə də 3 qaşıları var imiş. Dəvələr. Və növbət dəfə sizi təbrik edirəm. Son sualımıza keçid almaq istəyirəm. İl ərzində bir dəfə də olsa insan doğulmayan yeganə ölkə hansıdır? Bu, haradasa Vatikan. Vatikan ola bilər. Vatikan çox maraqlı bir ərazidir. Vatikan bilirsiniz ki, dini mövqe ilə bağlı bir anlayışdır. Xristiyanlıq davlaman keçdikcə parçalanıb və Vatikan katoliklərin dini mərkəzidir. Həm də cırtdan dövlətdir. Vatikan. Suallarımız bitdi. Özünüzü necə hiss edirsiniz? Həyəcanlı. Bəs yenidən şagird olmaq necə bir hiss idi? Ürkütücü. Niyə bəs ürkütücü? Özümün bir müəllimin qarşısında hiss etdim. Sumativ qiymətləndirmədə imiş kimi. Bilirsiniz, yenidən şagird olmağın dalında çox hisslər durur. Yenidən şagird olaramsa, mən cavanlaşım uşaqlıq gününə qayıdıram. Bunu da təkcə mən yox, bütün yaşlı insanlar hamısı arzuluyur. Bu nə tərə hiss olar? Yəqin ki, yaxşı. Əla. Bir peşəkar kimi özünüzü hansı qiymətlə qiymətləndirərdiniz? Bəxtiyar Vahabzadənin bir kəlməsi var. Bir ondan razıyam ki, özümdən narazıyam. Dəvət elədiyinizə görə, ya da saldığınıza görə təşəkkür və minnətdarlığımı bildirirəm. Cavablarınız məndə çox qane etdi. Sağ olun ki, təklifimi qəbul edib gəldiniz. Siz sağ olun, xoşdur hər zaman. Və sizə bol-bol uğurlar arzu olunuram. Çox sağ olun, sizə də həmçinin. Bir peşəkar kimi özünüzə neçə qiymətini verərdiniz? Kafi yaxşı, əla verməzdim çünki... İkisi birində. Hə, kafi ilə yaxşı arası. Yəni, belə deyək də, o qədər də pis deyil, o qədər də əla. Yəni, 5 ballı sistemlə qiymətləndirsək, o qədər də əla deməzdim, amma yaxşı. Cavablarınız mənə çox qane etdi və təşəkkürümü bildirirəm ki, təklifimi qəbul edib gəldiniz. Sizə isə gələcək işlərinizdə uğurlar arzulayıram. Siz sağ olun, mən sizə çox minnətdaram ki, bu cür gözəl, yəqin ki, biz baxacaq, bu cür gözəl bir veriliş hazırlayırsınız və bu çox maraqlıdır və mən səbirsizliklə
Hər dəfə çalışacağım ki, izleyeyim bu verilişi, baxım. Çok güzel ve çok pozitif bir, yaxşı bir verilişdir. Teşekkür ederim.